Dəyərli tamaşaçılar, açıq yorum verilişinin ikinci hissəsində bir daha hər birinizi xoş gördük. Studiyada mənəm, aparıcınız Rusif Məmmədsoy. Dəyərli tamaşaçılar, bugünkü müzakirə mövzumuz məşrutə hərəkatı olacaq, Səttar xan olacaq, xüsusilə bugün Səttar xanın anım günüdür. Özü də çox qəddarcasına, amansızcasına ölümə tərk edilən Səttar xan bugünkü müzakirə mövzumuzun əsas hissəsi olacaq. Bundan danışmağa çalışacağıq, məşrutə hərəkatından danışmağa çalışacağıq və bu hərəkat səbəb nə oldu, nəticə nə oldu, nələr qazandıq və bugünkü müasir dövrdə bundan hansı nəticələr qazanmış olduq, bunlardan bəhs eləməyə çalışacağıq və bu mövzular ətrafında Güneydən qoşulan soydaşlarımızla bu müzakirələrimiz başlayacaq. İstəyərdim qonaqlarımızı sizə təqdim eləyək. Məsud, Haray, Mehdi, Nəimi və Kərim Əsgəri bugünkü efirimizin qonaqlarıdırlar. Bəylər, hər birinizi xoş gördük, dəvətimizi qəbul edib qoşulduğunuz üçün hər birinizə minnətdarlığımı bildirirəm. Çox sağ olun, salamlar. Mən istəyərdim, Kərim. Salamlar, saygılar. Salamlar olsun. Mən istəyərdim, Kərim bəy, əvvəlcə sizdən başlayaq. Xüsusilə bugün xüsusi bir gündür, Səttar xanın anım günüdür. Eyni zamanda məşrutə hərəkəti ilə bağlı sizin düşüncələrinizi, fikirlərinizi öyrənmək istəyərdim. Biz nə qazandıq, nə itirdik, ümumiyyətlə bu proseslər həm də öz-özlüyündə nələrə ehtiva edir? Çox təşəkkür edirəm. Məşrutə hərəkatı bizim tariximizdə xüsusilə o yaxın tariximizdəki ən önəmli hadisələrdən biridir. Və məşrutə hərəkatını biz bugünkü şərtlərlə deyil, bugünkü eynəklə baxmamamız lazımdır. O dönəmin şərtlərini diqqətə almamız lazımdır. Ümumiyyətlə, tarixdə belədir. Tarixdə gəlib bu günlərimə baş verən bir hadisəni gəlib bugünün şərtləri ilə, standartları ilə qiyaslamamız da doğru olmur. Yəni, hər tarix hadisənin özünün yeri var, məkanı var, səbəbləri vardır və o gözdən baxmaq lazımdır. Hətta ondan daha yaxın tarixdə, misal üçün 1991-də Sovyetlərin çöküşünü gərək elə o tarixin şərtləri ilə baxmamız lazımdır. Və mən məşrutə hərəkatını, məşrutə hərəkatından yaranan nəticələri də çalışıram ki, elə həmin o eynək ilə, həmin o baxışı ilə baxan məsələyə. O da bundan ibarətdir. Baxın bura, Səttar xan və Baqir xan ki, daha sonra İranda o məclisdə onlara Sərdar-ı Milli və Salar-ı Milli ünvanları verildi. Azərbaycan tarixindəki, ən az müasir tarixindəki ən önəmli şəxsiyyətlərdəndirlər. Xüsusilə Səttar xanın o liderlik ruhu ayrıca bir yeri vardı. Amma niyə məşrutə hərəkatı önəmlidir? Baxın, Qacar dövləti bizimkidir, yəni bu bir həqiqətdir, bunu danmamız da doğru deyil. Ancaq o dönəmin şərtlərində bilirsiniz ki, Tehranda Milli Məclisin topa bağlanması və Müzəffərəddin Şahın məşrutəni imzalaması, daha sonra Məhəmməd Əli Şahın gəlməsi və Məhəmməd Əli Şahınla bərabər bəlkə günümüzdəki təbirlə desə, biraz daha belə diktatoriyanın gəlməsi bu bahis oldu ki, o dönəmdəki aydınlar, mənə görə Səttar xan sadəcə bir milli mübariz deyil, bir o dönəmin aydınlarından da sayılır Səttar xan və onun dostları ilə bərabər bu məsələyə etiraz etdilər və bütün Azərbaycan, bütün Azərbaycan, Güney Azərbaycan onun arxasında oldu. Və hətta bilirsiniz, o hadisədə Tehran qoşunu gəldi, Azərbaycanı və Təbrizi mühasirə elədi, 11 ay Təbrizə bir dənə bir bardaq su və ya bir dənə belə, bir kilo un belə getmədi, amma millət dirəndi. Və hətta Səttar xanın məşhur sözü var ki, torpaq yəyirik, torpaq vermərik. O məsələ ilə bağlı Azərbaycanlılar çox böyük dəstanlıqlar elədi. Nəhayətən o mühasirə sındı və Azərbaycanlı məşrutəçilər, o dönəmin mücahidləri müvəffəq oldular ki, Tehranı doğru yola çıxsınlar. Və təəssüflə orada mənə belə gəlir ki, həm ingiliz və həm rusun hiləgərliyinə məruz qalaraq, eyni zamanda da oradakı o dönəm Qacar Sarayında, bilirsiniz, Qacar Sarayında artıq xüsusilə son illərdə bir acı gerçək var. Bilirəm ki, hər halda bu haqda Məsud bəyin daha çox söhbətləri olacaq. O da bundan ibarətdir ki, artıq ingilizlərin planları işə keçibdir və İranı türklərdən arındırmaq, yəni siyasi və iqtidar mənasında qəsd edirəm, fəaliyyətləri başlamışdır ki, o da nəhayətən o Seyid Rıza Təbatəbayı və Rıza Pəhləvi, Kəlbəti Pəhləvi daha sonra soyadı verildi və bu Qacar dövlətinin çöküşünə səbəb oldu. Eyni zamanda da Rıza Pəhləvinin
çox güclənməsinə də səbəb oldu. Ancaq qayıdaq ki, nə məşrutə hərəkatına. Məşrutə hərəkatına qayıtdığımız zaman ilk aşamada azərbaycanlılar eləyə bildilər ki, məncə öz hədəflərinə nail olsunlar. Ancaq bəlkə bu tarixi faktdan baxmaq lazımdır olaya. Mən dedim ki, bayaq dedim, büyünün şərtlərinə, bugünün şərtlərinə olaya baxmamamız lazımdır. Bəlkə Səttarxanın Tehrana getməsi, hətta bilirsiniz, yolda, Miyanada, Zəncanda, Tehran özündə çox böyük belə qarşılamalar oldu Səttarxanla bağlı və ciddi şəkildə bunu Tehran yönətimi, bunu o dönəmki, belə deyək ki, mərkəz dövləti qorxuddu. O, Səttarxan mücahidlərlə bərabər bunlar getdilər, bir məkanda isyan etdilər, sonra daha sonra kiçik oldu bunları, yanılmasam, əgər yanılsam, lütfən Mehdi bəyə, Məsud bəyə, düzətsindən məsələn, Tutu bağında bunları yerləşdirdilər. Əski hətta Rus binalarından idi orası və bununla bağlı o dönəm artıq azərbaycanlıları, oradakı türkləri məhdudlaşdırdılar. Daha sonra məclis bir qərar çıxarır və bunların silah almasını tələb edir. Baxın, ən önəmli məsələ o dönəmin şərtlərinə baxdığınız zaman, hətta bugünün şərtlərinə baxdığınız zaman, hətta 21 Azər hadisələrinə, hərəkatına baxdığınız zaman əsas məsələ nədir? Bir mücadilərin əlində silahın olması şərtdir. Əlbəttə, lütfən bu söhbətimi yanlış anlamasına, bu günümüzdəki Azərbaycan Milli Hərəkatını qəst etmirəm. O dönəmin şərtlərindən qəst edirəm. Və ondan sonra əlbəttə ki, oradakı o dönəm mücahidlər, əlbəttə ki, o mücahid dediyimiz yine günümüzdeki mücahidlerle biraz farklı anlam taşıyabilir. Bəli, o Səttarxanın yoldaşları, Azərbaycanlıları orada ciddi şəkildə sıxışdırmaya başladılar. Nə Səttarxan və nə Baqirxan, nə oradakı o Azərbaycanlıların heç biri təslim olmadı, çatışma oldu. Daha sonra Səttarxan ayağından yaralandı. Hətta belə deyirlər ki, həmin o ayağının yaralanması onun nəhayətən bədənində ufunatın yayılmasına və ölümünə, ki, mən buna açıqcası şəhadət deyərəm, şəhid olmasına səbəb oldu. Və ondan bizim çıxaracağımız ən önəmli dərs, ki, mənim şəxsi düşüncəm bundan ibarətdir ki, o da artıq Tehran və Tehrandakı hakimiyyətə güvənmək lazım. Doğrudur, o dönəm Qacarların son ilidir, amma artıq o Qacarların son ili, Məhəmməd Əli Şahın dönəmindən xüsusilə başlayaraq, artıq Azərbaycansızlaşma, türksüzləşdirmə, və Fars və Farsçı zehniyyətin güclənməsi, dəstəklənməsi ki, bayaq dedim söhbətlərində nəhayətən pəhləvələr gəlməsi ortaya çıxdı. Bizim çıxaracağımız ən önəmli dərsdir bu məsələ ilə bağlı. Yəni, ilərinin dəqiqələrdə bunu cilə danışacaq, Məsud bəy də buyurdular. Təbriz mərkəzli Azərbaycan Milli Hərəkatının necə Tehranda vəxamətə uğradığını, uduzduğunu gördü. Vəli elə həmin Təbriz mərkəzi, Güney Azərbaycan hərəkatının biz 21 Azər 1324-də nəticələndiyini gördük ki, niyə 21 Azər 1325-də o milli hükumət, məşru milli hükumət yıxıldı? O ayrı bir mövzudur ki, onu əlbəttə ki, ilərləyən həftələrdə onda danışacaq. Bəli, növbəti sualımda məhz bu məsələyə toxunacaq, hörmətli Kərim bəy. İndi isə mən sözü vermək istəyirəm, hörmətli Mehdi bəyə. Sizin də fikirlərinizi bu istiqamətdə öyrənək zəhmət olmasa, Mehdi bəy. Çox sağ olun, hamını salamlayıram, təşəkkür edirəm. Öncə Kərim bəyin şübhələndiyi məsələn deyim, Tuti bağı Şabdüləzimdə və Səttarxanın məzarı olduğu yerdir. Ətabək parkı ki, indi də Rusiyanın elçiliki, baş elçiliki və sifarət kubrası vardır. Orada yerləşmişdilər və çatışma da orada başladı. Təşəkkür edirəm, mən də öz... sağ olun, Ətabək parkı. Çox sağ olun. Mən bir ayrı məsələyə istəyirəm buradan, işi tutmaq bəlkə biraz böyük olar bu söz, ancaq bir ayrı pəncərdən məsələyə baxmaq istəyirəm. Bu məşrutiyyətin kökü sanıram ki, gedir, dayanır Abbas Mirzanın dönəminə. Abbas Mirza baxdı həndəvərinə, çevrəsinə, dedi ki, biz niyə geri qalmışıq Avropa ölkələrinə görə ya gəlişmiş ölkələrə görə və başladı o tarixdən bu tərəfə öğrenciləri, tələbələri, mühəssirləri yurt dışına göndərə və onları eğitə, onlar təhsil alırlar. Onlar getdilər, təhsil alda gəldilər, amma bir qaranlıq cəmiyyət vardır, bir qaranlıq toplum vardır ki,
təsəvvür buyurun ki, elə bir qaranlıq bir otaqda sən bir kirpit çəkirsən, onun işığı da özünə görə bir işıq olur. Bunlar gəldiklərində elə bir qürurlar da var idi. Gerçəkdən də ona bənzər bir ortam var idi ki, hər hansı bir ziyalı, hər hansı bir müxtəsər bir savadlı da çox gözə gəlirdi orada. Sonra onlar çiyinlərində bir sorumluluq hiss elədilər. Dedilər ki, biz bir dəyişiklik eləyə bilərik. Ancaq ayrı yerdən bunların sorumluluğunu və bunlarda birikmiş olan o enerjini ayrıları yönətməyə çalışdılar. Və bizim, bəlkə millətimizin xəbəri olmadan da bunlara yön verdilər, cəhət verdilər və sonralar da olmazın bəlasını onların əlindən bizim başımıza gətirdilər. Ağ kağız kimin beyinləri olan gəncləri, ya gəncəzik bir dəliqanlıları aldılar, yanlarına cəhətlilər apardılar. Berlin ekolunda, ya məktəbində, nə bilim, Viyana ekolu məktəbində, Qafqazda, Moskovada və ona bənzər yerlərdə bunları eğitdilər, bunları təhsil verdilər, beyinlərinin formatını dəyişdilər, sonra göndərdilər o zaman Qacar Məhrusan əmalikinə. Amma bunların yanında ayrı yön verən və cəhət verənlər vardı ki, burada bizim öz millətimizdən olan o ziyalılarımız, aydınlarımız və roşənfeçlərimiz bəzən bəlkə də bilmədən yanılırdılar ya da ki, onların toruna, tuzağına düşmüşdülər və o şəkildə davam edirdilər. Bu cəhət verən şəxslərdən biri erməni kökənli Mirza Məlkəmxandır ki, bir müsəlman qılıq qiyafətindədir və o birisi də Mirza Axan Kirmanidir ki, bunlar eləyə bilirlər, o dönəmin alimlərini belə dilə tutsunlar və aldatsınlar və onların o millətin yanında olan məhbubiyyətini öz istəkləri doğrultusunda yönləndirsinlər və cəhət versinlər, millətə də hərəkət verdirsinlər. Elə olur ki, Mirza Rıza Şirazı dikir, fətva verir, təmbəki filan çəkilməyəcəkdir filan və Nasirəddin Şahın sarayında belə onun fətvasına ləbbeyş deyirlər və sözünü yerinə getirirlər. Baxır, görür, bu qədər enerji vardır. Dalıca bu iki nəfər çalışırlar ki, elə o enerjini, o gücü və Nasirəddin Şahın hökumətinə son qoymağa qədər götürsünlər. Və yəni onların ağlında Qacarı ilə o ortalarında bəlkə devrilmə və yıxmaqdır. Ancaq sonra hər halda o da özünə görə təməllərini bir sağlam atmışdı və rahat-rahat sarsılmayacaqdı. Ancaq gəlir çatır məşrutiyyət dönəminə ki, bir Güney Azərbaycanda özəlliklə Təbrizdə və Təbrizin bazarında bir miqdar narizayəti vardır. Millət məmnun deyildir. Bir rivayətlərə görə Süveyş ya Süveyş kanalının açılmasının etkisindən də Təbriz bazarı olumsuz və mənfi təsirini almışdı və yavaş-yavaş bu dilə gəlirdi. Çünki keçmişə görə zəifləyirdi və bunu da bəlkə ayrılarının gözündən görürdü, ya bilərəkdən, ya bilmədən. Odur ki, möhtəmələn Tehranı da gözündən görə bilərdi və etirazlarda maliyyələşdirməsində onların da bir rolu oldu. Biriləri də enerjiləri vardı, gücləri vardı, bu fikirləri mənimsədilər. Gərçi ədalətsizlik də buna bir etki buraxa bilərdi, təsir buraxa bilərdi. Ya bəzən də olmayan şeyləri də ədalətsizlik adına millətin beyninə yeridirdilər və onlar da çalışırdılar ki, öz haqlarını qorusunlar və o yolda o dönənin şərtlərinə görə çox belə sarsılmaz insanlar da ortaya çıxmışdır. Mən indi qalmışam, Səttarxan görəsən, bunu bilərəkdən mi meydana gəldi? Sayın Kərim bəy buyururlar ki, bu bir özü ziyalı kimində ola bilər. Onu yenə mən bilmirəm, bəlkə birilər onun qənaətindədirlər. Ancaq bir sual da ola bilər ki, görəsən bunda bir enerji var idi, ya bir həq tələbanə istəklər var idi ki, bunun enerjisini o cəhətdə yönəltdilər və eləyə bildi böyük bir rəşadət də sərgiləsin, ortaya qoysun. Əlbəttə ki, nə də biz indi oturmuşuq bu dəqiqə 100 ili aşqın məsələnin üstündən keçibdir, danışırıq. O dönəm bəlkə gerçəkdən onun təhlilləri və analizləri də elə doğru düzgünmüş. İndi möhtəmələn bilənlər bilirlər ki, mənim o rahatsız olduğum yer nədir? Bir Türk imperatorluğu yıxılmasıdır burada. Yıxılır və öz əlimizlə yıxılır. Öz millətimizin evlatlarının əli ilə yıxılır ki, sonralar o bəlalar başımıza gəlir ki, hələ də o bəlaların altından qurtara bilməmişik. Mən burada birini qınamaq niyyətim yoxdur. Yenə də hermeneutiki baxarsaq, o tarixə dönüb və o nöqtədən hərəkət etməliyik. Odur ki, çox belə çətin məsələdir. Çünki onlar çox rəşadətlər sərgilədilər. Sayın Kərim bəyin dediyi kimi 11 ay
bir qufadılır, mühasirədə qalır, amma o əzəmətdə bunlar özlərindən bir cəsarət sərgiləyirlər və boyun əymirlər. Bunlar boy, o çox təqdirə layiq bir şeydir. Amma sonucunda nə olur? Sonucunda Tehran aldadır. Bunları qandırır, çəkil aparır, oraya silahlarını alır və orada da Səttarxanı güllələyirlər. Bağırxan da Kirmanşahda birinin evində, bir kürdün evində, bilmirəm, qonaq qalır. Necə? O da sabah qədər onun başını kəsir və bu iki nəfər də fiziki olaraq yox olurlar, gərçi mənəvi olaraq hələ də millətin ürəyində yaşamaqdadırlar ki, onların adları da çəkilir. Nə isə, mən uzun sözün qısası, qərardır deyək ki, nə dərs alırıq da? Məncə, lüzumən hər zaman o cəsarət göstərmək çox da millətin nəfinə qurtarmır. Baxaq görə ki, onun gələcəyi, gələcəkdə nə kimi etkiləri ola bilər. Bəzən adam ehtiyat eləsə daha da yaxşı ola bilərdi. Bəlkə o zaman islahata doğru, islahata sarı, reforma sarı getsəydilər daha yaxşı ola bilərdi. Çünki qazarı vurdular sağdan soldan peykərinə zədələr yetirdilər və onun sonucunda o sarsıldı və görürük ki, son şahları da eləyə bilmirlər ki, yetərincə millətin qarşısında sözlərini desinlər. Bəzən də millətə orada demokratik vəziyyətdə Əhməd Şah kimi haqq qayırdılar və o tərəfdən bilmirlər ki, Rizaxanı Mirpens kimi bir şəxsi gətirəcəklər, dəstəkləyəcəklər. Öncə cümhuriyyət adına, sonra da səltənət-i mütləqə və bir diktatori adına məsələni bitirəcəklər və bu diktatori onun oğluna da davam etdi, Məhəmməd Rza Pəhləvi də və sonra İran İslam Cumhuriyyətində də sözdə göstərməli bir şəkildə nə səs vermə vardır, oy vardır, rəy vardır, ancaq ki, nə də eyni diktatori bir ayrı şəkildə din adı altında davam etməkdədir. Mən sözlərim uzun oldu, bağışlayın, söz sizdə, buyurun. Hörmətli Məsud bəy, mən bilirəm bu məsələ ilə bağlı sizin də çox dəyərli fikirləriniz var. İstəyərdim elə bu mövzu ətrafında sizi də biz dinləyək ki, o dövrü daha aydın bir təsəvvür formalaşsın bizdə də, tamaşaçılarımızda da. Buyurun, hörmətli Məsud bəy, söz sizdədir. Mən də öz növbəmdə sizi və dəyərli dostlarımızı və özəlliklə də əziz görücülərimizi burdan salamlayıram. Məşrutidən söz söhbət gedəndə əsas məsələ o zamanlardan biri o məclisi topa bağlamaq, yəni o general Rus Liyakovun tərəfindən məclis topa bağlanıbdır. Çox qabarıq şəkildə çox zaman bu mübahisəyə qədər olmuşdu və dəyərli dostum Kərim bəyin də sözlərində bu yansıdı. Əsas baxdığımızda niyə məclis topa bağlandığı, məsələn çoxları buna diqqət yetirmirlər. Niyə bağlandı? Niyə məclis səsdən qoşun kəsildi? Məclisdə nə olmuşdu ki? Baxın, orada bir olay yüz verir. Bu olayı o qədər fasla küçümsüyüblər ki, bizim gözümüzdə də küçümsüyənibdir. Orada bir terror eyləmi gerçəkləşir və Məhəmməd Əli Şahı öldürməyə çalışırlar. Bu terror eyləmi gerçəkləşdirir adamlar ki, müvəffəq olmurlar. Qasırlar gelin, məclisdə gizlənirlər. Yəni, məclisdə pənah tuturlar. Və sonra da ki, Məhəmməd Əli Şahın ətraf, yəni o sərdarları, məclisə 3 dəfə müraciət edirlər ki, bu adamları oradan çıxarıb və qanuna təhvil edin, bunlar məhkəməyə göndərilməlidir. Amma məclisə o zaman məclis bu adamları orada vəziyyət edir və bunlara izin vermir. Yəni, demək olar, qanuna təhvil vermir ki, bunlar terror edəcəklər bir dənə məmləkətin şahını. Amma orada bunlar iskan tapıblar. Məcburən bu 3 dəfə demək olar, uyarı verdikdən sonra məclisə girilir və o məsələlər yaranır. Və bu günlər mən görürəm ki, bir çox fas tarixçilərin, yəni demək olar İranda tarix kitablarında da baxdığımızda sanki məclis qurulmuşdu və Məhəmməd Əli Şah yenədən diktatorluğu istəyirdi bərpa etsin. Yəni Müzəffərəddin Şah ölümünə yaxınlaşmağı zamanda bilirsiniz ki, bu məşrutə qanunu imzalayıbdı. Onun ardıca Məhəmməd Əli Şah güya gəlib təzənin diktatorluq quracaqdı. Halbuki olay başqa bir şeydir. Orada terror eyləminə əl vuran adamlar gedib orada iskan tapıblar. Bu adamları oradan çıxartmaq üçün məclisin içində girilir və bu adamları da tutuqlayırlar və orada bir qabaqşıcat yaşayır. Ki, bu öndə onu deyirlər ki, məclisi topa bağlamaq məsələsi. İstədim bir bunu haqqında açıqlama yatıram. Eyni halda biz Səttarxanın öz başına gələn bəlalar da, yəni bir-iki deyil. Mən elə dəyərli dostum Mehdi bəy və Kərim bəyin də Səttarxan haqqında fikirlərini dedilər. Mən dedim, xüsus şəxsi haqqında da fikirlərimi deyəcəyim mütləq. Amma Səttarxana gəldiyimizdə sanki orada doğrudur, məclis topa bağlandı, yəni tətilə getdi. Tətilə getdiyində tənayə ki müqavimət etdi, tənayə ki dirəndi.
O Təbriz idi. Yəni o birbaşa biz haqqımızı alacağıq və sanki bu diktatorun qabağında dayanacağıq deyə müqavimət etdilər. O müqavimət gerçəkdən də böyük bir şey, demək olar içimdə tariximizdə bədəlsizdir. Yəni Təbrizdə o müqavimət bir ilə yaxın müqavimət olur. İnsanlar hesab edin ki, yonca belə yeyirlər, ağaç qabığı yeyirlər, aman təslim olmurlar. Bu da dəyərləndirmək lazımdır. Yəni, yalnız məşrutə deyiriksə, o da müqavimət, Təbrizin müqavimətini də dəyərləndirmək lazımdır. Hər şeyə qoy deyirlər, olur, ancaq təslim olmamaq məsələsidir ki, sonra da o müqaviməti bilirik ki, rusların tərəqi ilə, rusların araya girmə tərəqi ilə o müqavimət demək olar, sona erir və Səttərxan, bəyəxla dostlarımız deyən kimin Tehrana gedir, Tehrana gəlin. Amma Tehrana gəlməsi də bir oyuna, yəni demək olar, rast gəlirdir. Buradadır ki, söz-söhbət məsələsi, yəni tartışacaq məsələ buradadır. Səttərxan və dostları əllərində silah, bəyəxla Kərim bəy dediyi kimin Tehrana yollanırlar, hətta özləri yazdıqlarına görə Tehranın tam yarısı və özləri deyirlər ki, Tehranda yaşayan türklər Səttərxanın qabağında uzun belə səflər bağlayıbdır, onu xoş gəldin deyib qurban kəsirlər. Və bir ayda o da devlət, yəni demək olar Qazar devləti Səttərxana çox geniş səviyyədə onu ağırlayır və sonra bir aydan sonra da bunu Atabək parçındakı həmən rusların sifarəti olduğu o məkana göndərdilər, orada qalsın. Və neçə gün ondan sonra da həmən oyun başlayır, o plan haradan çıxır və buyururlar ki, tamam siz burada yerləşdiniz, indi silahlarınızı yerə qoymalısınız. Və Səttərxan bunu qəbul etmir. Biz nəyə əldə etdik? Biz nə qədər bu qan töküldü, acdıq səhdi millət və biz istəyirik ki, bir qoy deyirlər, istədiklərimizi yerinə yetirək. Artıq deyirlər, yox, o cür bir şey yoxdur. Onların da o Qazar, demək olar, yəni Səttərxana qarşı tavır tutan, daha da Səttərxandan daha öncə məşruhdə də yaxın olan bir dənə erməni var, Yeprim xan. Yeprim xan və oradakı bilirik ki, o eyni zamanda da elə həmən Rıza xan söz-söhbəti gedir. Bir çox kişiləri ələ alıbdır. Yəni demək olar, bir gizli kuduta ilə gerçəkləşibdir. O Nəzmiyyəni bütün ələ geçiribdir. Onların Nəzmiyyənin başı olubdur. Birbaşa şah qalıbdır bir tərəfdən bu işləri bir çoxlarını yürütən Rıza xan. Və Rıza xan bu Ermənin demək olar nizami qüvvələrin rəhbərliyi ilə Səttərxanı xəlisilaha və o da qəbul eləməyəndən sonra çatışmazlığa gedir. Və bilirik ki, orada Səttərxanın çəyağından da güllə yiyir, yaralanır və 4 il o yataqda qalandan sonra eyni yani, yaradan, ifunətdən, yəni özləri yazdıqlarına göz güya düşdürlər, zətlərə qədər göndərmədilər, onun vaxtında əməliyyat olmadı. Amma bir tərəfdən deyirlər ki, ilk başda 2 dən hətta başqa məmləkədən xaricədən, yəni bir İrandan güya, bir də başqa yəni məmləkətdə 2 dənə döyür, başqa məmləkətdən gətirdilər bunun tədavisinə. Amma sonra da baş buraxırlar, ifonatı bir dayandırırlar, sonra buraxırlar bu öz halına və orada həyatını demək olar itirir. Ya Mehdi bəy dediyi kimi şəhid olur. Yəni bu bir dənə oyuna rast gəlir. Ancaq mən bir qıssa da demək olar o günləri istəmirdik danışaq. Yeri gəldi, yəni söz-söhbət düşdü, mən də ondan söhbət edeyim. Ancaq biz məşrutiyyətdən nə dərs aldıq? Yəni Səttərxan gerçəkdən də istəyim bu suala cavab verəm öz tərəfimdən. Bəlkə də bir çox dostlarımız, başqa bizi izləyənlər məndən müvafiq olmasınlar. Və ancaq mən öz fikrimi deyirəm. Mən düşünürəm ki, Səttərxan doğrudan da bir cəsarətli dünya Azərbaycan türküdür. Yəni, çox cəsur birisidir, qorxmaz birisidir. Və bu da dünya Azərbaycan türklərində, ya Azərbaycan türklərində gerçəkdən də bir çox genetik olaraq bizdə vardır. Biz savaşdan qorxmayan cəsur insanlarıq. Ancaq bu cəsarətin yanında bilirsiniz ki, bir də ziyalılıq vardı, bir də siyasət vardı. Ki, bunların ikisi bir araya gəlincə, böyük bir, dünyada böyük liderlər, yəni əsasən həm cəsur, həm də aydın zəki adamlardılar. Amma burada mən ərənən deyə bilirəm ki, bu olaylar, tarix olayları mütaliə etdiyimizdə, incəliklərimizə baxdığımızda, bizim necə oyuna gəldiyimizdən mən görürəm ki, bəzi aydınlarımız eyni zamanda, bəzi aydınlarımız vardı, ələnən çığırırlar və bağırırlar, deyirlər ki, burada İngiltərənin, burada Rusların, burada Farsların, yəni demək olar içimizə sızan şubiyələrin və hətta Qumda, Nəcəfdəki şiyə fətva verən alimlərin oyunu ilə Qazarlar deyil, Türk
imperatorluğuna son verilmə məsələsi vardı. Yəni bu iş hələ o nöqtəyə yetirməyibdi. Bu uyarılar dilə gətirilibdi. Bu gün tarixdə mövcuddur ki, yazırlar ki, aman da dayanın. Bir qədər sökə-sökə gedirsiniz də. Aman biz öz ayağımızı vurursuz. Balta götürüb öz ayağımıza çalırsınız deyən adamlar da vardı. Bu nəyi nişan verir? Yəni bu analiz ilə, bu düşüncə ilə eyni halda bu olayları yan bayana qoyanda görürük ki, bir aydın qismi vardı Azərbaycanda. Məaləsəf onların səsləri o zaman eşidilmir və olan olur və Mirpənc Rıza, demək olar Pahlavi, Surətçi oğlu Pəhləvi, o bütün işləri ələ keçirir, yenə də səltənəti qurur və sanki biz öz əlimizlə istəyirik ki, şahın bütün demək olar ixtiyaratını günü-gündən azaldaq, yəni məşrutiyyətin məşrut eləmək idi, yəni şahın vəzifələrini, gücünü azaltmaq idi, onu bir növ məclisə vermək idi ki, bunu Qacar şahları özləri buna imza atmışlar. Özü Müzəffərətli şah özü istəmişdi ki, məşrutiyyət qanunu yaradılsın və bəyəxtləri çox doğru dedi Kərim bəy ki, bizim demək Azərbaycan, daha doğrusu Azərbaycan Rus savaşlarında Türkmənçay, Gülüstan müqavilələrinə səbəb oldu uzun illər, 20 illərdən daha çox o mübarizələrdə, savaşlarda ələnən görülür ki, biz niyə qazana bilmirik, niyə texnologiya gətirir, əldə əlimizdə yoxdur və niyə dünyadan daliyə qalırıq? Bu sualların səbəbi idi ki, biz gəldik, deyək ki, Türk şahları məşrutiyyətə üz gətirdi, istədi məşrutiyyət ki, elə Osmanlıda uğurluqlara üz verirdi, Türkiyədə ya Avropada onların modelləşməsini bir türlü elə bizim öz imperatorluğumuzda gətirərlər, bölgəyə gətirərlər, məaləsəf bu fürsət demək olar ki, əlimizdən başqaları biz bu inqilabı etdik, qanunu biz verdik, amma ancaq bu ağacın barını, meyvəsini bizə düşmənçilik yapan bu ilə 100-dən 108-109 ilində Səttar xanım Fikirim ölümündən geçir. O gündən bu günə kimin məaləsəf Türk düşmənləri ələ geçiriblər və bizim qanımızı şəhid ediblər. Məndən bu qədər, başqa gənə davam edəcək, mübahisəyi buyurun. Çox maraqlı, vacib detallara toxundunuz həqiqətən. Ümumiyyətlə, məşruta hərəkatı 20-ci yüzyılın azadlıq və demokratiyası üçün ilk çığır olmuşdu və xüsusilə də bu xüsusda sizin də vurguladığınız bəzi məqamlar var ki, mən istəyərdim bunu bir qədər inkişaf elətdirək. Kərim bəylə, sualım sizə olsun. Xüsusilə də sizin də qeyd etdiyiniz kimi, bəylərin də qeyd etdiyi kimi, baxın, bunun bir vacib tərəfi də var. Məşrutə hərəkatının başlaması ilə yanaşı nəticəsi, nə qazandıq, hansı dərsləri çıxardıq? Sizcə bu nəticələr müasir dövrümüzə bir qədər bir müqayisə aparsaq, tutaq ki, insanların şuur altında qalaraq da bu nəticələri, proseslərin nəticələri ümumi prosesə bu və ya digər şəkildə təsir göstərirmi bu hadisələr? Bu olduqca önəmli bir sualdır və mənə görə məşrutənin sonuçları bugünə qədər bilə devam edir. Ancaq dəyərli ustadım və dostum Mehdi bəyim bir söz vurdular. Sözü ilə də razıyam, ancaq söhbətlərin başında da dedim, tarixdə zaman, məkan və hadisə olduqca əhəmiyyətlidir. Bu günlərimə biz, əlbəttə bunu Mehdi bəy demirəm, o bir qrup vardır, belə deyək ki, onlar İran türkçüləri və ya paniranist türkçülər qılıf altında gizlənən aslında türk elçilər dediyimiz. Onların bir iddiası vardı ki, Səttar xan və onun əmrindəki olan şəxslər bir türk devlətini yıxdı. Bu qətiyyətən doğru deyil. Yəni bu günlərimə, bu günün şərtlərindən olaya baxdığın zaman, misal üçün elə bilirsən, gəlirsən, deyirsən ki, Atatürk, əlbəttə İraq Atatürkdən, amma dırnaq arası deyirəm, çünki hadisə aşağı yuxarı eyni zamandadır. Atatürk gəlib, məsələ üçün, Osmanlını yıxdı və yerinə Türkiyə Cumhuriyyətini qurdu. Baxın, tarixdəki əsas məsələ o zaman, məkan və hadisənin özüdür. Bilirsiniz, mən söhbətlərimdə aşağı deyindim o məsələyə ki, Cilolu hərəkatı nə zaman baş verdi? Daşnaq erməni çetələri nə zaman Güney və Quzey Azərbaycanda qətlam etdi? Məgər o zaman Qacar dövləti yox idi. Açıq və net Qacar dövləti ancaq sarayda var idi. Bugün İran adlandığımız coğrafiyada bunların aktiv rolları yox idi. Yəni o zamanki erməni çetələri gəlir, Güney Azərbaycanda qətlam edir, Güney Azərbaycanı qurtaran kim olur və ya Quzey Azərbaycanı? Nuri Paşa, Ənvər Paşa olur. Osmanlı ki, o dönem ona Avropalılar deyirlər, Avropanın xəstə kişisi.
Elə həmin məsələ şey üçün də, Qacar üçün də keçərlidir. Qacarın yıxılması elə belə olmadı ki, bir ay, iki ayın içində gəlişsin hadisələr və yıxılsın. Yox, Qacar son 20 ilə 25 il arasında bir şey var idi, bir yorğunluğu var idi, yıpranması var idi, inkişaf edə bilməmişdi, iqtisadi mənada borcları var idi və çox məsələlər. Və bu məsələdə əlbəttə ki, xüsusilə o dönəm dünyanın super gücü olan İngiltərənin birə-bir rolu var. Bugün necə dünyanın super gücü Amerika isə, o dönəm İngilizlər dünyanın super gücü və bunlar Orta Doğuda və ya Xavərniyanədə, Yaxın Şərqdə xəritəni yenidən çizməyə çalışırlar. O yüzdən Osmanlını çöçdürməyə çalışdılar və buna da başardılar. Və nə gözəl ki, Mustafa Kemal Paşa var idi, Atatürk var idi və eləyə bildi ki, bugünkü Türkiyəni ən azı o Osmanlının belə deyək ki, küllərindən yenidən dirçətsin və qursun. Bəli, təəssüflər olsun ki, Qacar məsələsində bizim elə bir şansımız olmadı. Yəni, Səttarxanın öldürülməsi və ya digər Azərbaycanların o şəkildə öldürülməsi bəlkə bu şansı da bizim əlimizdən aldı. Bəli, nəticə doğrudur. Qacarların getməsi İrandakı türklərin durumunun zəiflənməsi deməkdir. Və buna zaten türklər də, indi o sizin söhbətinizə gəlirəm, tepkisiz qalmadılar, etirazlarını bildirdilər. Ən azı 3 önəmli burhədə, Azadistan dövlətində, rəhmətli Şeyx Məhəmməd Xiyabanı dönəmində, ki, onun da elə məzarı bugün Tehranda, Şahabdüləzimdə, Səttarxan məzarından oraya gedənlər bilir, haradaysa 50 metr ilərdədir və oradadır, yəni bir-birlərinə çox yaxın bir məsafədədirlər, eyni Məzaristanda. Daha sonra yine Azərbaycanla durumu qəbullanmadı. Nə oldu? Azərbaycan Milli Hükuməti. Bu dəfə də Azərbaycan Milli Hükuməti dünyadakı siyasi gəlişmələrin və şərtlərin qurbanı oldu. Yine buna Azərbaycanlar öz etirazını susmadılar. 1979 inqilabında indiki rejimə dəstək verməlisinin əsas səbəblərindən biri nədir? Pəhləviyə olan o içindəki kindir. Çünki Pəhləvilər soyuq savaş dönəmində ilk nəsq qoşu və ya soyqırımı Güney Azərbaycanda eləyiblər və ondan dolayı bunu demək məcburiyyətindəyik ki, məşrutə hərəkatının sonuçları istəsək də istəməsək də günümüzə qədər həm İran çapında, həm Güney Azərbaycan çapında öz təsirini bir türlü göstərir. Və bizim buradan bəyəqlarıma dediyim kimi çıxaracağımız nəticə həm məşrutə hərəkatından, həm Azadistan dövlətindən, həm milli hükumətindən, həm 1979 və ya 1357 inqilabından hər şeyi Güney Azərbaycan mərkəzi, Təbriz mərkəzləri olaylara baxmamız, analiz etməmiz və hərəkət etməmiz. Aydın. Tehranın tuzağına düşməməmiz lazım. Buyurun, davam edin, davam edin Kərim Bey, üzr istəyirəm, davam edin. Bəli, sanki bir səs getdi. Bəli, mən yəni söhbətləri yekunlaşdırdım. O demək istədiyim məsələ bundan ibarətdir. Digər dostların da fikirlərini alaq. O nəticələrdən əsasən məsələ bundan ibarətdir ki, Güney Azərbaycan Milli Hərəkəti xüsusi ilə vəxti İran-İraq savaşından sonra yeni dövlətin mahiyyətini, yəni İran İslam Cümhuriyyəti mahiyyətini gördü və bildi ki, yox, bu da elə pəhləvlərlə heç bir fərqi yoxdur. Onunla İran-İraq savaşından həmən 3 sənə sonra Quzey Azərbaycanın müstəqilliyi Güney Azərbaycanlara bunu bir daha sübut etdi. Mən bəlkə biraz əlaqəsiz ola bilər bugünkü mövzunla, amma neçə gün əvvəl İranın Ermənistandakı səfiri nədən söhbət elədi? Qarabağdakı yaşayan ermənilərin və onların öz qədərlərini bəlli etmə məsələsi ilə bağlı. Yəni, demək istədiyim məsələ bundan ibarətdir. O zamana qədər ki, Tehranda bir paniranistik və panfarsız düşüncə varsa, Azərbaycanın nə güneyi, nə quzeyi bunun əlindən rahat etməyəcəkdir və bir türlü bu dövlətin varlığı Azərbaycanlar üçün bir təhlükədir. Buyurun, hörmətli Mehdi bəy, söz sizdədir, bu mövzu ətrafında sizin də fikirlərinizi maraqla gözləyirik. Buyurun. Buyurun Mehdi Bey, söz sizdədir. Mən elə bir neçə saniyə qopdu, mən sizi eşitmədim, çox bağışlayın. İndi inşallah səsim vardır. Bəli, səsiniz gəlir. Buyurun, davam edin, zəhmət olmasa. Yeni mövzu ətrafında sizin də fikirlərinizi gözləyirik. Mən Sayın Doktor Kərim Bey'e qatılıram.
yanlış anlaşılmasın deyə bir daha o sözlərimi bu şəkildə çatdırmaq istəyirəm ki, bir yanlış anlaşmaya, su təfahım da olmasın. Kəsinliklə mən belə demirəm ki, o məşrutiyyətdə mücahidlərin niyyəti bir Türk imperatorunun yıxılması idi və ona qarşı bu niyyətlə hərəkət edirdilər. Yox, onlar öz yanlarından bir zülmə qarşı, ya ədalətsizliyə qarşı hərəkət edirdilər, istəyirlər ki, ədaləti bərpa etsinlər, ehya etsinlər və o açıdan baxdığımızda çox da bəyənilən bir bunların davranışları da var idi. Ancaq istədiyim bir ayrı yandan da deyəm ki, bəzən elə bir durumda, elə bir ortamda ayrıları bilərəkdən suistimal və suistifadə edirlər və onlar da görürsünüz ki, bir birikmiş enerjini, bir araya gəlmiş bir enerjini öz məqsədləri yönündə istifadə edirlər. Orada bir millət ya bir hərəkətə keçmiş bir insanlar bilməsələr möhtəmələn özlərinin özlərinə qarşı onu eləyə bilərlər, enerjilərini buraxa bilərlər, azad edə bilərlər ki, sanıram bizdə elə oldu. Misalları gətirdiyimdə istədim deyəm ki, Mirza Məlkəm xan kimin, ya Mirza Xanı Kirmanı kimin, ya ondan sonra Zahidi, o Atoğul ajanlar kimin insanlar bilərəkdən bir işlər görürdülər ki, bəlkə bizimkilərin bir çoxu onu bilmirdilər, sadiqanə, səmimiyyətlə, sədaqətlə bunlar millətin uğrunda bir hərəkətə keçmişdilər. O zamanda bilmirəm, vətən anlayışı necə idi, ona çox toxunmaq burada olmaz. Ancaq ən azından görür də millət vardır, vətəndaş vardır, nə bilim, rəiyyət vardır heç olmasa, onlar bir daha yaxşı bir gündə yaşaya bilərlər. Odur ki, onların haqları uğrunda bunlar çalışırdılar. Odur ki, mən də bir daha bu yanlış anlaşılmasın deyə buna bir düzəliş gətirək ki, təbiətən məşrutiyyətdə o mücahidlərin niyyəti bir Türk imperatorluğunun yıxılması deyil idi. Ancaq sonucunda ayrıları o şəkildə istifadə edirlər və görürük ki, uzun illər sonra, yəni o tarixə qədər iş başına gələn hakimiyyətlər normalda öz güclərinə və o topladıqları insanların enerjisinə, təpərinə dayanaraq bir bayraqlarını və sancaqlarını tikirdilər, bayraqlarını dalğalandırırdılar və hökumətlərini qururdular. Ancaq ondan sonra bəlkə ilk dönə olaraq bizim yaşadığımız coğrafiyada süper güclərin yardımı ilə öz gücünə dayanmadan, yəni zaten bir şəxsin bir gücü yox idi, gətirdilər və bir hökumət qurdurdular əliyinə. Adını da qoydular Pəhləvi hökuməti. Yəni bir əskəri, bir ordu subayını gətirirlər və ona vədə-vəyətlər verirlər. O da onların sözünə uyur, tamam baxır, görür ki, böyük bir ona məqamlar verəcəklər, postlar verəcəklər, böyük vəzifələr verəcəklər. O da tamam deyir, nə istərsəniz istəyin, mən onu sizin üçün görərəm, yaparam. Bu şəkildə ilk dönə olaraq bəlkə deyə bilərik ki, o bölgənin, o coğrafiyanın tarixində və elə bir hökumət də qururlar. Çünki ondan qabaq Qacarlar necə qurmuşdu hökumətlərini, hökumətlərini öz güclərinə dayanaraq. Ondan öncə də hakeza başqa hökumətlər də o şəkildə olmuşdu. Amma sanıram ki, yanlış xatırlamıramsa, ilk bunlar Pəhləvilər ayrılarının gücü ilə orada qurdu. Ayrıları da oradakı millətin alagözünə aşiq deyildilər. Baxırdılar, görürdülər ki, bunların mənfəəti və çıxarları elə icab edir ki, elə bir hökumət qursunlar və gətirdilər millətin enerjisini öz mənfəətləri doğrultusunda yön verdilər, hidayət elədilər və sonucunu da aldılar. Ondan sonra yenə də birinci Pəhləvinin birinci şahını yenə də öz gətirdikləri kimində götürdülər, göndərdilər, getdi və onun oğluna dedilər, sən gəl. Əmr etdilər, o da qəbul elədi, gəldi. Ondan yenə də o özünə görə bəzi işlər də gördü və sonunda yenə də İran İslam Cümhuriyyətini də o şəkildə liderlərini və rəhbərlərini gətirdilər və iş başına çatdırdılar. Ancaq görürsünüz ki, yenə millətin enerjisindən faydalanırlar, istifadə edirlər və buraya qədər də devam etdiriblər. Deyəcəyim sözün özəti də bu şəkildə idi ki, orada da yenə də Allah eləməmişkən o mücahidlərin əməklərinə haqsızlıq da olmasın. Yalnız o keçmişdə qalıbdır. Bundan sonra madam dərsdən danışırıq, bizlər də diqqət eləyək. Bir çağdaş və müasir misal da gətirim ki, sözlərimi bir yekunlaşdırım. İstanbulda Gəzi Parkı olayı son illərdə dillər əzbəri oldu. İlk günlərində Milliyyətçi Hərəkət Partisinə qatılmışdı sanıram Gəzi Parkı olayına, ancaq baxdı gördü ki, burada mümkündür bunların ölkəsinin və o qurduqları cümhuriyyətin əleyhinə və ola bu hərəkətlər.
az zaman, çox zaman çəkməmişdi ki, çəkildi qırağa və tam qarşı cəbhəyə də deyə bilər keçdi. Yəni bəzən ola bilər ki, insan baxsın, görsün ki, bir hərəkət eləyibdir, öz yanından fikirləşir ki, doğru düzgündür, amma arada görsə ki, bu bunun əsas mənfəətlərinə lətmə vuracaqdır, eləyə bilər orada cəhətini dəyişər və təhsil eləməsini düzəldə, istiqamətini düzəldə. Bu da bir, sanıram bir müasir misaldır ki, möhtəmələn bizim üçün ikisini birləşdirdiyimizdə mənim o çatdıracağım mesajı da yardım edər və çatdırar əziz izləyicilərə. Bundan sonra da bizlər hər daim bu məsləhətlərimizi yoxlamalıyıq. Yəni, elə hər nə dedi, mollam dedi, siyasəti ilə işlər irəli getməz. Baxaq görək ki, bu dəqiqə millətimizin, yurdumuzun, vətənimizin mənfəəti nədir? O şəkildə hərəkət edək. Mümkündür indiki tutduğumuz bu yol yöndəm, bəlkə bir müddət sonra doğru da olmaya bilər. Odur ki, biz çox rahatcasını edə bilərik ki, sadiqanə məsrimizi dəyişək ya düzəliş edək. Düzəliş edək, sonra devam edək. Bunlar da biri də qınamaz insanları. Çünki bu dəqiqə hansı qənaətdəyik, ona görə hərəkət edəyirik. Ondan sonra yeni bilgilər, yeni şərtlər, iç şərtlər, dış şərtlər, bunlar hər birisi eləyə bilər ki, o hərəkəti etkiləyə bilər. Ona görə bu bizim o sabit qədəm ya taymaz, ya sarsılmaz olmağımıza lətmə yetirməz. Biz deyə bilərik ki, əsas istəklərimiz bəllidir. Ancaq ona görə taktiklər dəyişə bilər, nə bilim, tekniklər dəyişə bilər. Bu vəli o əsas istəyimizin mehvəriyyətində irəliləyiş edə bilərik. Mən sanıram ki, bu bizə belə bir dərs də, ondan belə bir dərs də biz çıxara bilərik. Söz sizdə, buyurun. Çox təşəkkür edirəm, hörmətli Mehdi bəy. Hörmətli Məsud bəy, söz sizdədir, sizin də fikirlərinizi bu istiqamətdə almaq istəyərdik. Mən ilk başda belə deyim ki, biz kimsənin haqqını zayi etmək söz söhbət edir. Tarixdən dərs satmaq ya ona ya təqəddüs onu getmək. Məsələn, tutalım ki, bugünləri Türkiyə elçilər, yəni İran elçilər gəldi, Səttərxanı aşağıladılar və onu bir dənə düşmən kimi göstərdilər. Amma bu səbəb olmaz ki, biz ona təqəddüs onu getirək. Deyək ki, bu da heç bir, o deyirlər, bunun tənqid etmək, bunun haqqında danışmaq, yəni kimsə haqqı yoxdur. Yox. Mən düşünürəm ki, ortaq nöqtələrə yanıb da getməyimiz lazımdır. Niyə? Çünki biz STO-dan dərs çıxadaq, bugünkü çağdaş günümüzdə də eyni formatdə, eyni tavırda gedən siyasi, hətta təşkilatlar da vardır bugünkü Dünya Azərbaycan Milli Hərəkətində. Onda niyə etməyimiz lazımdır? Biz əsasən tutduğumuz məsələ bundan ibarətdir. Baxın, Səttərxan hərəkatı, ya deyək, Məşrutə hərəkatı, ya Şeyx Məhəmməd Xiyabani hərəkatı ki, Azadistan, Azərbaycan Azadistan adlandıracaqdır. Ya rəhmətli Pişvərinin hərəkatı, Azərbaycan Milli Hükuməti adım qoyuruq. Bunların hamısına baxdığımızda bir dənə əsas bir nöqtə vardır. O da budur ki, biz öz azadlığımızı əldə edirik, öz kimliyimizi müdafiə edirik və sonra başlayırıq ki, bu İran denilən coğrafiyanın azadlıqlarını orada bərpa etmək üçün də. Və biz yenə deyirəm ki, bütün işləri biz görürük, biz inqilabı biz eləyirik, ancaq əməyini başqaları yeyirlər. Əsas nöqtə buradadır ki, baxın, Səfəvi zamanında bir göz önümüzdə bulandırsaq, Səfəvinin Şah Abbas ilk başında, belə başında Şah Abbasdır ki, bilirsinizsə, Təbrizdən Qəzvinə, Qəzvindən sonra da İsfahana payitəxt götürülür, İsfahana gedir. İsfahana gedəndə o günləri xatırladıqsa, görürük ki, biz yavaş-yavaş Azərbaycan mehvərlikdən, Azərbaycanı o göz önündə bulundurmaqdan uzaqlaşırıq. O zaman görürük ki, artıq orada qızılbaşların önünə şahsevənlər qoşunu çıxır. Yəni, bir zaman ki, bütün qoşunların hamısı türküdür, türk təpələrindən təşkil tapırdı. Artıq qurcilər, ərmənilər, farslar, kütlər də buna daxil və eyni halda da ki, o önəmli tayfalardan olmayan əkinçi, sıradan bəzi adamlar da qoşunu alırlar və qoşun orada şahsevənləri ortaya qoyurlar. Yəni, Türkün orada əsas deyə bilməyəm, ustaxan məndisi orada lətmə yiyir. Ondan sonrasını da baxsaq Tehrana getməsi, yəni payitəxt Tehrana getməsi. Sonra tühləşməkdən uzaqlaşırıq. Bunu bir gərək biz qəbul eləyək. Və qəbul eləyək ki, bütün bu hərəkətləri ki, demək olar, inqilabları ki, üz verir o buraya zamanda, ardı-ardına, hamısı baxsa gənə Güney Azərbaycan, yəni Azərbaycanda üz verir. Amma bunların hasili nə olur? Hasili budur ki, biz hamısını aparıq İranı qurtarmaq üçün həşləyirik, yandırırıq və heçə çıxarırıq.
Və bugün çağdaş günümüzə gəlsək də görürük ki, deyəndə niyə tarixdən hansı dərsi çıxartmaq lazımdır? Baxın, yenə də biz yenə İranı qurtarmaq üçün federalizm adına, hüquq bəşər adına, demokrasi adına və hər nə adına tutsan. Əgər bugün nərə başlayaq, deyək ki, biz gəlin bəyə demokrasini İrana gətirəcək, bax, bir demokrasini ifadə edən Avropa, Amerika ölkələrinə baxdığımızda yenə bu pəhləvinin töküntüsü demək olar, onu müdafiə edirlər. Onu alternativ kimin ortaya qoydu. Yəni, bir daha da bizim enerjimiz gecədir təzdən nəfəsdan hükumətinə başqa bir modellə, başqa bir formatla. Hətta istəyirli onu bir özü deyirdi, mən gəlim orada məşrut olum. Yəni, səltənət-i məşrut, yəni məşrutiyyəti orada ifa etsin. Amma bu bizi qurtarmır. O, demək olar, neçə ilə, deyəmirəm, bir ilə heç olmadı. Neçə aylar bundan öncə də Azərbaycan təşkilatlarında baxsaydın ki, Mücahidin xalq ilə anlaşmaya girdiğinde bu qədər təpkisəl məsələlər ortaya çıxdı. O ilk günlər idi ki, Azərbaycan mehver olmamız lazımdı. Yəni Təbriz mehver düşüncəyə sökünməmiz lazımdı. Biz Təbrizi, biz Azərbaycanı qurtarmalıyıq demək. Yəni biz ilk başta hər kəsinə anlaşdıq, hər kəsinə iş birliyi yapsaq, Azərbaycanı qurtarmaq əsas bizim prinsiplərimizdən biri olması ortaya çıxdı. Niyə? Biz o tarixlərdən dərs aldıq. Dərs aldıq ki, nə qədər biz özümüz canımızı da fəda etsək, nə qədər cəsur dostsaq, sonuz etibarilə aparıq siyasətdə ya Avropa, Amerika, diş, başqa ölkələrin rolu, onların mənfəətləri uğrunda, onların mənfəətləri türklərin uğrunda deyil. Türklərdən mənfəət ala bilməz. Niyə? Deyəcəksiniz, çox rahat bir şey deyəcəm. Çünki bu bölgədə bir çox həm türk dövlətləri vardı, həm türk nüfusu vardı. Yəni, türk bölgəsində, nüfusunda, coğrafiyasında türklərdən bazalanmaz ki. Yəni, əlaltı bir hükumət düzəldə bilməz ki. O səbəbləndir ki, ən zəif və əlaltı hükumət türklərə qarşı olan teyifdən, millətdən təşkil tapa bilər. Səbəbi bundan ibarətdir. Biz bu o günlərdən, o tarixdən onları dəyərləndiririk. Onların cəsarətin, o fədailərin, onlar bizim şəhidimizdir, onlar bizim tariximizdir, onlar bizim atababalarımızdır. Amma onların doğru işlərini necə söhbət edirik, yanlışların ya zəiflərində danışmamız lazımdır ki, siyasət də bilmək lazımdır. Keçsə, o cəsarət iki Səttarxanda var idi, o zəkilik də ki, Atatürkdə var idi, həm cəsur idi, həm zəki idi, keçsə o sadə. Bu iki faktorun bir yerə gəlsə idi, bəli, biz böyük bir nailətlərə demək olar, yetirə bilərdik. Amma biz görürük ki, orada hətta aydınlarımız məələsəb bu cəsur adamın ətrafına yığışıb, bunu o deyirlər, kullanıb, onun arxasında durub, siyasət öyrədib, onda da uzaqda durdular, getdilər, durdular, qazar demək olar, hükumətin tərəfində, bina düşmən tərəfində kimin durdular, məələsəb. Yəni, etmədilər, deyək, Azərbaycanı qurtarmaq üçün gedək Səttarxandan, Balqandan, fədailərin o tək danışaq. Bizim orada aydınlarımızın da şeyi var, suçu vardı. Biz demirik ki, indi Səttarxan aydın deyil, bizim orada aşağı aydınlar nədirlər? Dedilər, amma o pratik də əmələ geçirə bilmədilər. Əsasən bizim həm cəsur insanlara ehtiyacımız var, həm zəki insanlara, siyasi bilinci olan insanlara ehtiyacımız var ki, məələsi orada bir tərəfi, bir nöqsanı olunca başımız belə 100 ildir bəladadır. İndi də qurtaraq, mən sözümü çox uzatmayayım. İndi də istəyək, özümüzü qurtaraq, düşündüyüm bundan ibarət. Azərbaycan təşkilatlarına deyirəm, milli faallarına, aydınlarına. Səsləndiyimiz məsələ budur ki, hər nə düşünürsünüz, düşünün. Cəsursuz cəsur olun. Zəkisiz zəkir olun, bizim mənfəətlərimiz Azərbaycan mehver mənfəət olması lazımdır. Biz Güney Azərbaycanı qurtarmaq, Bitov Azərbaycanı qurmaq, Turana getmək yol bizim yolumuzdur. Biz farsları, biz kürdü, biz ərəbi filan kəsi qurtarmaq məcburiyyətində deyilik. İlk başta özümüzü, sonra qonşumuzun əlindən yapışa bilirik. Yəni, özümüzü qurtarıb müstəqil edəndən sonra o bizi millətləri ilə dostluq da qura bildik. Hətta ermənisi ilə də indi erməni ilə getdi bizim torpaqlarımızdan qovulduq. Qovulduq bilələrini getdilər. Şəhid verdik, amma torpaqları ilə gətirdik. Bu o deyir ki, həmişə bundan düşmən qalacaq. Yox, yerlərində otursalar, onlarla dostluq da qura bildik, onlarla münasibət də qura bildik. Və mən düşünürəm ki, bu tarixdən də aldığımız dərs əsasən budur. Biz Tehran mehvəri deyəndə Tehran da türklərin şəhəridir. Əsasən İran mehvəridir. Düşüncədən sıyrılmasaq, o şiə şubiyyə təfəkküründən sıyrılmasaq, Məşəddən, Qumdan, Nəcəfdən sıyrılmasaq, biz müqəddəratımızı təyin edə bilməyəcəyik. Mən də bu qədər nöqtəliyim. Çox sözüm uzanmasın. Çox sağ olun.
Belə, hər üçünüzə təşəkkürümü bildirirəm, minnətdaram, dəvətimizi qəbul etdiniz, bu dəyərli fikirlərinizi bizimlə, tamaşaçılarımızla bölüşdünüz və bizi daha da aydınlatdınız. Minnətdaram, çox sağ olun, var olun. Dəyərli tamaşaçılar, qeyd edim ki, bugünkü efirimizin qonaqları Məsud Haray, Mehdi Nəymi və Kərim Əskəri idi. Biz bugünkü müzakirə mövzumuz Məşrutə Hərəkatı, eyni zamanda onun aparıcı üzvü olan Səttar xan və Bağır xandan danışmağa çalışdıq. Xüsusilə də bugün Səttar xanın anım günüdür. Allahdan rəhmət diləyirik təbii ki. Və biz ümumiyyətlə bu Məşrutə Hərəkatı zamanı nələr qazandığı, nələr itirdiyi və ondan hansı tarixi nəticələri almağa çalışdıq, bunlardan bəhs elədik. Dəyərli tamaşaçılar, açıq yorumun ikinci hissəsi də eləcə başa çatdı. Bu müddət ərzində bizi izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Növbəti yayınlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.